tamaşaçılarımız aləmizin Xəzərində həkimlər yenidən iş başındadır. Bugün də bir-birindən maraqlı qonaqlar, bir-birindən maraqlı mövzular və diyet köşəmizə sizin qarşınızda olacaq. Odur ki, ekranı biraz daha yaxın əyləşin ki, sağlamlığımız mövzusunda marifənə və tibbi biliklərimizi artıraq. Elə ilk qonağımızla biz təbii ki, yemək üçün ümumiyyətlə həzm prosesi biz hər zaman deyirik ki, ağız boşluğunda başlayır və bunun üçün bizim sağlam dişlərə və sağlam diş ətinə ehtiyacımız var ki, bu mövzuda da təbii ki, dəyərli həkimlərimizə, stomatoloqlarımıza ehtiyac duyuruq, onların fikirləri və təbii ki, köməyinə ehtiyacımız olur. Belə ilk qonağımız çox dəyərli stomatoloqumuz, uzman stomatoloqumuz Medero Hospitaldan dəvət alıb və uzman stomatoloq Səhər Hefsolezanı mən studiyamıza dəvət etmək istəyirəm. Buyurun, doktor. Salam, xoş gəlmişsiniz. Necəsiniz? Çox şadam sizi görməyimə. Buyurun. Gəlin biz bax elə bizim çeynəmə aktımızın belə deyək, önəmli məqamlarından olan dişlərimizdən danışaq. Çünki biz hər zaman deyirik ki, həzm prosesi ağızda başlayır, amma bunun üçün həm sağlam dişlərimizə, həm sağlam diş ətimizə ehtiyacımız var ki, mən təklif edirəm qısaca Səhər xanım haqqında anonsumuz var. Anonsumuzu izləyək, daha sonra qayıdaq studiyamıza və dişlərimiz haqqında bilmədiklərimizi öyrənək. Türkiyənin Hacı Təpə Universitetinin uzmanları, stomatoloq uzman Ehsan Hefsolesan və uzman Səhər Hefsolesan tərəfindən diş əti xəstəliklərinin müalicəsi, dişlərin ağardılması, digital gülüş dizaynı, implant və implant üstü protezlər, cərrahi müdaxilələr və s. xidmətlər həyata keçirilir. Medera, tibdə yeni era. Bəli, tamaşaçılarımız, davam edirik və həkim işinin bugünkü ilk qonağı Medero Hospitalın uzman stomatoloqu Dr. Səhər Hefsolezandır. Səhər xanım, bax, gəlin başlayaq elə diş əti xəstəliklərindən. Çünki hamı deyir ki, diş gözəl dişlər vacibdir, önəmlidir. Amma məncə o dişləri saxlayan və yaxud belə deyək, onların sağlam olmasında bizim diş ətimizin də rolu var. Gəlin elə diş ətindən başlayaq. Diş əti nədir, hansı funksiyanı yerinə yetirir və hansı xəstəliklər mövcuddur? Buyurun. Birinci sələmlərim sizə, əziz tamaşaçılarımıza. Dediğiniz kimi, diş əti çox var, böyük bir rolu var dişlərin saxlamasında ağız içində. Təbii bilirsiniz ki, əgər diş əti sağlam olursa, amma diş olmazsa, o funksiyanı implantla ya protezlərlə bərpa etmək olur. Amma əgər diş əti sağlam olmazsa, əlavətən ki, dişi kaybediruq, funksiyayı da kaybediruq və bir çox problemlər yaşayırıq. Diş əti xəstəlikləri iki çeşid olur. Diş əti iltihabı ki, bu ilk etaplarda olur, ilk aşamalarda olur. Amma təbii o, ilərləyib, daha da progresiv hala gəldiyində çox ağır bir vəziyyətə gəlir, çıxır ki, ilk etaplarda ona gingivit denir. Amma ilərləmiş halda ona periodontit ad verilir. Gingivit, əgər tez təşxis qoyulursa, əgər tez bir uzman tərəfindən müayinə, hastanın dişləri müayinə olunursa, reversible-dır. Yəni, geri qayda biləndir. Çox hasar qoymadan, çox problem həstədə yaratmadan, çox kayb olmadan, indi diş ətinin kaybı, ya ki, onun əsnasında diş kemik kaybı olmadan, dişləri, diş ətlərini normal vəziyyətə qaytarırıq. Amma əgər hastalıq ilərlirsə, çox ağır vəziyyətə gəlir çıxır, diş tamamən supportunu itirir və çox böyük kayblar olur ağızdakı. Ondan dediğim kimi kemik kaybıdır və onun əsasında diş əti kaybıdır. Çünki bilirsiniz ki, diş ətinin supportu altındakı kemikdən asılıdır. Əgər kemik əriyirsə, gedirsə, diş əti də onunla birlikdə əriyib və gedir. Diş ətinin funksiyasını soruşduq. Çox böyük bir funksiyası var. Dörd böyük funksiyası onun birinci ki, dişi ağızda saxlamaq, onu qorumaq, çeynəmə funksiyasında iştirak etmək və bir supportiv funksiyası vardır. Yəni, dişləri support etmək. Ağız boşluğunda dişləri yerində, cərgəsində və funksiyasında support etməkdir. Bəs hansı xəstəliklərinə biz daha çox rast gəlirik bu diş ətinin? Biz xəstəliklər, diş ətində olan xəstəliklər ilk etaplarda dediğim kimi gingivit, ilərləmiş halda periodontit. Ki bunu düzgün təşxis, düzgün diagnozda bilirik ki, hangisidir, hangi etapdadır, hangi mərhələdə gedir. Çox biz rastlaşdığımız, əgər ilk etaplarda görürüksa, yüngül vəziyyətdə gingivitdir. Yəni, gingivitin səbəbləri də bu yanlış plombalar, yanlış protezlər, yanlış tədavilər olur. Əgər zamanında çözülürsə, zamanında müdahilə elinirsə, çox ağır hasarlar görmür hasta.
Aydındır. Mən istəyirəm bir elanı nəzərinizə çatdırım, əziz tamaşaçılarımız. Mədərov Hospitalın bir elanı var. Daha sonra Səhər xanımdan bu diş həkimi mövzusunda söhbətimizi davam etdirərik. Elanımız isə bundan ibarətdir ki, Mədərov Hospitalında Moskva şəhərinə dəvət olunmuş Moskva şəhər xəstəxanasının travmatologiya Ortopediya şöbəsində uzun müddət aparıcı mütəxəssis ortoped travmatoloq doktor Ceyhun İsmailov tərəfindən bütün növ oynaq xəstəlikləri, iri oynaqların artroskopiyası, travmalara bağlı oynaq, sümük, bağ və menisk yaralanmalarının endoskopik üsulla qapalı müalicəsi, diz, buz, çanaq, çiyin oynaqlarının endoprotez əməliyyatları çox uğurla həyata keçirilir. Siz də bu problemlərdən əziyyət çəkirsinizsə, Mədərov Hospitalına Moskva şəhərinə dəvət olunmuş Moskva şəhər xəstəxanası travmatologiya ortopediya şöbəsində uzun müddət çalışmış mütəxəssis doktor Ceyhun İsmailova müraciət edə bilərsiniz. Təşəkkürlər Mədərov Hospitalı bütün yenilikləri Azərbaycanda belə yüksək səviyyədə təmin etdiyi üçün və xəstələrin qulluğunda olduqları üçün. Qonağımız isə Mədərov Hospitalının uzman stomatoloqu doktor Səhər Hefsolizandır. Buyurun Səhər xanım, siz gingivitlər dedik daha çox rast gəlir. Bunların tamamilə müalicəsi varmı? Çünki bir çox hallarda biz görürük ki, insanlar müəyyən bir müddət müalicə alırlar, bu şikayətlər azalır və daha sonra yenidən sanki yaradır. Ümumiyyətlə, hansı əlamətlər varsa o xəstə hiss etməlidir ki, hə, burada artıq gingivit var. Aha. Baxın, birinci ilerləmiş elm hər şeyi çözmək səbəb işarətidir. Yəni, elm ilerlədikcə gingivitlər də, problemlər də, tüm hastalıqlar da tədavi olunur. Gingivitin tamamən tədavisi var. Dediğim kimi, çox gingivit yüngül vəziyyətdir. Yəni, əgər düzgün zamanında təşxis qoyulursa, çox rahat metodlarla onu çözmək olur. İlk işarətləri gingivitin qanamadır. Yəni, hasta dişlərini fırçalarkən qanama onun ilk işarətləridir. Yəni biz bu hastanın açısındandır. Bu işarətlər hasta görür. Amma biz də müayinə edəndə onun ilk işarətləri dişin üstündə olan daşlar və görünməyən hissə diş ətinin altında olan daşlardır. Sonra ikinci əlamətlər bizim üçün yanlış flombalar, yanlış tədavilər, yanlış protezlər. Və bəzən xəstələr özləri diş ətlərinə zərər verirlər. Self-inflicted deyə bir termin var. Bəli, özləri dırnaqları ilə diş ətini zədələrlər, nə bilim, piercinglər var dil üstündə qoyulan, piercinglər var. Bütün şeylər... Diş qurtdalayan çubuqlardan, zədələyinlər. Aynən, ya hətta deyə bilərəm ki, yanlış kullanılan floslar, diş sapları. Diş ətlərini zədələyə bilirlər və çox həssaslı dişlərin... arasında olan diş əti, papilla deyir o, üç bucaqlı deyə diş əti forması var ki, çox-çox həssasdır. Yəni, hastalıq oradan çox-çox-çox rahat baş verir. Yəni, əgər düzgün hastalar, əgər düzgün təlim görülürsə, yəni, bunda necə görünür, hər 6 ayda əgər düzənli diş həkimlərinə sadəcə 5 dəqiqə, 10 dəqiqə kontrol üçün müraciə eləyirlərsə, bunu biz onlara təlim veririk və bilirlər və ömür boyu diş ətlərini sağlam vəziyyətdə qorurlar. Aydındır. Aydındır, əziz tamaşaçılar. Bir daha nəzərdə çatırım ki, qonağımız Mədərov Hospitalın uzman stomatoloqu doktor Səhər Hefsolizandır və siz də diş əti problemlərindən əziyyət çəkirsiniz də müraciət edirsiniz Mədərov Hospitala və Səhər xanım bu problemləri qısa zamanda aradan qaldırmağa sizə kömək edir. Daha bir elanımız var Mədərov Hospitalının. Daha bir elanı var. Bu elanı da nəzərinizə çatdırmaq istəyirəm. Mədərov Hospitalında Ankara Nümunə Eğitim və Araşdırma Xəstəxanasının uzman uroloqu doktor Əli Baxşəliyev bütün növ uroloji və androloji açıq və endoskopik əməliyyatların icrası, o cümlədən böyrək daşlarını tamamilə əməliyyatsız, qansız, ağrısız şəkildə lazerla müalicəsi, perkutan nefrolitotomiya, sidik axarı daşlarının endoskopik yola çıxarılması, sidik axarlarının plastik əməliyyatları, sidikdə və prostat vəzində aparılan açıq və endoskopik əməliyyatlar, həmişinin kişi sonsuzluğunda mikroskopik əməliyyatları həyata keçirir. Buyurun, müraciət edin bütün uroloji problemlərinizlə bağlı doktor Əli Baxşəliyevə. Və Səhər xanım, bu diş ətinin müalicəsi nə qədər zaman alır? Əvvəllər iynələr vururdular diş ətinə, bu çox ağrılı prosedur idi. Uzun müddət idi, 10 gün, 2 həftə insanların vaxtını alırdı deyə, yəni iş adamları çox vaxtı heç bu proseduraları yarımçıq qoyurdular və yaxud ümumiyyətlə o ağrılıdır deyə müraciət etmirdilər. İndi nə yerdədir? Müasir stomatologiya necə inkişaf edib bu sahədə, bu mövzuda? Eski metodlar, təbii bilirsiniz ki, düzgün deyil. Əgər düzgün olurdusa, biz effektlərin nəticələrini görürdük. Təbii, hər
həkimlərə rastlaşırsınız, deyirlər ki, diş ətinin müalicəsi yoxdur. Hı-hı. Diş əti müalicə yoxdur. Mən bir neçə seans, neçə kurs iynə vurdurdum, amma heç bir xeyir görmədim. Hı-hı. Demək ki, düzgün tədavi deyil. Əgər orqanizmdə hər bir sahədə düzgün tədavi olunursa, effektini görməliyik. Diş əti xəstəlikləri ilk etaplarda dediğim kimi yüngül vəziyyətlərdə sadəcə diş daşlarını təmizlərkən problemləri aradan kaldırırkən düzgün tədavilər sayəsində diş əti sağlamlığına kavuşur. Amma əgər hastalıq ilerleyip yəni dediğim kimi kayb varsa, kemik kaybı, diş əti kaybı varsa, onun tədavisi biraz ağır və biraz çox zaman alan tədavilərdir ki, onlar da iki çeşit tədavilərə bölünür. Reparativ, regenerativ tədavilər. Ki, birinci etaplarda əvvəl hastalığı dayandırırıq, çalışırıq ki, hastalıq dayansın. Yəni periodontit ağır bir hastalıqdır və bir neçə mənşəli hastalıqdır. Bunun mikrob da səbəb ola bilər, immun sistem çatışmamazlığı səbəb ola bilər, qan xəstəlikləri da bunun səbəbi ola bilər. Birinci çalışırıq ki, dişləri dayandıraq, diş problemləri dayandıraq. Yəni, əgər mikrobial səbəb var, onu ortadan qaldıraq, dişlər bu əsnada laxlılla onları sabit vəziyyətə gətiraq, ki, bunlar reparativ tədavilər deyilir. Ondan sonra, bunu əldə etdikdən sonra hastalığın qoyduğu hasarları başlayırıq regenerativ formalarda, tədavi etmək üçün, bərpa etmək üçün eləyək. Ki bu da bəzi hastalarda olur, əldə edə bilirik, bəzi hastalarda əldə etmək olmur. Bu, hastalığın qoyduğu fəsaddan asılıdır. Yəni, bəzi fəsadlar cübran olunur bədəndə, amma bəzi fəsadlar cübran olunmur. Ki, cübran olunmayan fəsadlarda dişin çəkimi ilə nəticələndir. Aydındır. Əziz tamaşaçılarımız, bir daha nəzərinizə çatırım ki, qonağımız Medera Hospitalın uzman stomatoloqu doktor Səhər Hifzolizandır. Biz bugün diş əti xəstəliklərdən danışırıq, dişlərimizi, diş ətimizi necə qoruyaq, bunu müzakirə edirik və qeyd edək ki, Medera Hospitalın stomatologiya şöbəsində uzman stomatoloq Səhər Hifzolizan tərəfindən lazer üsulu ilə bütün diş problemlərinin müalicəsi, o cümlədən diş əti xəstəliklərinin müalicəsi, dişlərin bəyazlaşdırılması, dijital gülüş təsarımı, sabit protezlər, laminə və porselan çeşidləri, implant və implant üstü protezlər, cərrahi uygulamalar və digər xidmətlər uşaqlarda və böyüklərdə yeni üsullarla həyata keçirilir. Bir də şey olur bizdə, periodontit deyirlər, səhv etmirəmsə, ona sərxam. O nə ilə bağlıdır və onun yaranma səbəbləri nədir? Yəni, biz bu diş əti xəstəliklərindən öz diş ətimizi qoruya bilərikmi? Yoxsa insan yaşam boyunca bir dəfə də olsun diş əti xəstəliyinə yaxalanırmı? Baxın, birinci deyim ki, diş əti xəstəlikləri, əgər 50% hastadan gəlirsə, hastanın düzgün qorumamasından gəlirsə, bir 50% də onun genetik səbəbləridir. Aha. Genetikdə də ola bilər. Yəni, əgər varsa, demək olmaz ki, tam hastanın qüsurudur. Amma diş əti xəstəliklərin yüngül vəziyyətdə dediğim kimi gingivit sayılır və o diş daşlarından gəlir. Hı-hı. Yəni, iki çeşiddir. Bir çeşid sadəcə və sadəcə diş daşlarından gəlir. İkinci çeşid diş daşlarından gəlir, amma bədəndə, orqanizmdə bir başqa onu şiddətləndirən bir başqa bir problem var ki, bədənin reaksiyasını o daşlara çoxaldır. Aha. Yəni, plakdan asılı olan gingivit və ya plakla şiddətlənən gingivit. Ki, bu çözülə bilir hasar qoymadan bədəndə. İlərləmiş vəziyyətdə periodontitdir. Dediğim kimi, periodontitin də çox-çox səbəbləri var. Genetik səbəbləri ola bilər. Gingivitdən gələn səbəblər ola bilər ki, yenə qayıdır diş daşlarına və hastalara qayıdır. Yəni ki, diş daşları alınmadan ağızdan, gigiyena düzgün ağızda olmadığı zaman gəlir. Sonra bir hissə də var ki, bədəndə olan immun sistem hastalıqlarıdır ki, bunlar biraz çox-çox ağır tədavi olunur. Və bir bu periodontitlər bir 3 bölümə, 4 bölümə
klasifə olurlar. Xronik periodontitlər olur ki, zamanla bədəndə olur. Əsasən yaşlı insanlarda ya 40-dan sonra görünür ki, zamanla gəlib. Yəni diş zamanla dişdaşları ağızda var, gingivit olub, amma hasta bunu fərq etməyib. Və orqanizm ondan adaptə olub. Hı-hı. Amma yaş getdikcə immun sistemi yenirsə əgər, orqanizm başlayır artıq ona reaksiya verməyə və özünü göstərməyə. Ki buna xronik periodontit deyirik. Bir periodontit var ki, erişkin zamanlarında, pubertal inkişaf dövründə, peripubertal, pubertal periodontit sayılır. Bu ağırdır çünki çox tez ilerləyir və çox böyük hasarlar diş ətində qoyur ki, kemik kaybı burada çox olur. Bir də ki, agresiv periodontit var. Bu genetik mənşəli ya mikrob mənşəli ola bilir və bu da çox təhlükəli bir hastalıqdır. Bu da çox-çox tez ilerləyir. Görürsünüz ki, bəzən bir ay, ay yarım içində ilerləyir. Və hastalar dəqiq olmadılar. Yəni, hər bir qüsur diş ətində görülürsə, anən bir mütəxəssisin yanına getməlidirlər, bu problemləri çözməlidirlər. Çünki diş əti kaybında, diş əti kaybı diş kaybı deməkdir. Aydındır. Bəs bax, bu son dönəmlərdə çox dəbdə hər kəs implant qoydurur dişlərinə. Dişlərin, ya daha doğrusu çıxarılan dişlər, itirilmiş dişlərin yerində implant qoyulur. Bu implant tədavisi öncəsi və sonrası, öncəsi mi müalicə olmalı diş əti, yəni diş əti vəziyyəti necə dəyərləndirir implant öncəsi müayinələrdə və implantlar özləri diş ətinə hər hansı bir mənfi təsir göstərirmi? Onu istərdim bu sualına cavabını alaq. Bilirsiniz ki, implant dişin kaybını bərpa edir. Yəni kaybolan funksiyanı implant ağza gətirir. Amma təbii düzgün implant, düzgün qoyulan implant. Yəni əgər implant düzgün qoyulmazsa ağızda çox faydası yoxdur ki bir tərəfə çox-çox böyük problemlər də diş ətində və diş kemiyində, ağız kemiyində yaradır. Rezorpsiyalar, problemlər, infeksiyalar bu implantlardan nəticə alına bilir. Ki implant ətrafında xəstəliklər iki çeşidə bölünür. Preimplantit, mukozitis və periimplantitis. Gingivit periodontit kimi bunlar da ardı-ardınadır. Yəni ki preimplant mukozitis onun yüngül vəziyyətidir. Sadəcə implantın ətrafında olan yüngül iltihabdır ki, gingivit kimin onun ilk işarətləri iltihab, qızartı, şişkinlik ki, əgər bu tez fark edilirsə, çox yüngül vəziyyətlərlə, lazer usulundan, dezinfeksiyayla, çox titaniyum kuretlərlə onların ətrafında ulaşan ərplər, daşlar təmizlənirkən onlar sağlamlıqlarına qavuşurlar. Amma əgər hasta bunu fark etməsə, ya düzənli kontrola gəlməsə implantdan sonra, bilirsiniz ki, implantdan sonra hastalara düzənli kontrola deyirik müraciə eləsinlər. 3 ayda, 6 ayda yanımıza gəlsin, sadəcə biz onların 5 dəqiqəsini istəyirik. Baxaq, müayinə eləyək, əgər bir yüngül ərp ya bir az daş varsa onları təmizləyək və bu hastalığın qarşısında duruq. Hastalıq əgər irəlirsə, olur periimplantitis. Bunun fəsadları periodontit kimi çoxdur. Yəni, implantın kaybına da səbəb ola bilirlər. Buna görə də implant öncəsi də, sonrası da? İmplant öncəsi ağız boşluğunda tüm tədavilər şart. Yəni, əgər ağız boşluğunda patogen vəziyyət varsa, hər hansı bir çürük, hər hansı bir iltihab, hər hansı bir hastalıq, hər hansı bir problem varsa, biz implanta başvura bilmərik. Gərək ağız boşluğu tamamən patogen haldan çıxmış olsun, ondan sonra bəli implanta biz başlaya bilirik. Bir şey də var ki, periodontit olan hastalar heç yaxşı aday deyillər də implant üçün. Yəni, periodontit bir çox böyük risk faktordur implantın alınmaması üçün. Ona görə implantdan öncə hastalıq tədavi olunur. Əgər hastalıq dayanırsa, təbii biz implant eləyə bilirik. Amma əgər olmazsa, yox. İmplant əkmək mümkün deyil. Yəni, nə mani olur implantın tutmasına? İmplantın tutmasının səbəbi osteointeqrasiyondur. Yəni ki, implantı ağızda qoyuruqsa, gərək onu biz kemikdə bərkidəsin. Yəni, dediğim kimi, diş ətinin problemləri hardan kaynaqlanır? Birinci sümükdən gəlir. Kemik əgər əriyirsə, diş əti supportu da əriyir. Diş əti supportu da gedir. Düşünün ki, biz implantın üstündə, implantın ətrafında düzgün kemiyimiz yoxdur.
Nəticədən diş ətimizdə yoxdur. Və o implant bir yaxşı pəsəcdir, yaxşı bir yoldur mikrobların ağız boşluğundan sümüyə doğru. Yəni, bir yaxşı mikrobların mübadiləsi var və hastalığın infeksiyanın ilərləməsinə səbəb. Aha, aydındır. Aydındır. Əziz tamaşaçılarımız, nəzərdə çatdırım ki, qonağımız Modern Hospital-un uzman stomatoloqu doktor Səhər Hepsolizandır və siz bütün stomatoloji problemlərinizlə müraciət edə bilərsiniz məhz Modern Hospital-a və Səhər xanıma. Amma bir elan da nəzərdə çatdırmaq istəyirəm. Belə ki, Vaserla Hollywood ulduzları kimi görünün deyir Modern Hospital. Azərbaycanda yalnız Modern Hospital-ında Amerikanın FDI sertifikatlı yeganə Vaser liposuction cihazı vasitəsilə yüksək mütəxəssis Ankara Qazi Universitetinin məzunu yeganə qadın plastik cərrah doktor Günel Bayramlı tərəfindən idmansız, ağrısız, işsiz, anesteziyasız hospitalda qalmadan çənə altı, qol, qarın, bud və s. nahiyyədən artıq pillərindən azad olun və nəzərinizə çatdırmaq istəyirik ki, həkimin qəbulu ödənişsizdir. Buyurun, müraciət edin və Vaserla Medero Hospitalda gözəlləşin və çimərlik mövsümünə özünüzü hazır hiss edin. Təşəkkürlər Medero Hospitala və Səhər xanım haqqında da məlumat verim. Qeyd edim ki, Medero Hospitalında stomatologiya şöbəsində uzman stomatoloq Səhər Hepsolizan tərəfindən lazer üsulu ilə bütün diş problemlərinin müalicəsi, o cümlədən diş əti xəstəliklərinin müalicəsi, dişlərin bəyazlaşdırılması, dijital gülüş tasarımı, sabit protezlər, laminə və porselan çeşidləri, implant və implant üstü protezlər, cərrahi uygulamalar və s. xidmətlər uşaqlarda və böyüklərdə yeni üsullarla çox uğurla həyata keçirilir. İstəyirsiniz, gəlin uşaqlarda da yaranan problemlərdən danışaq. Eynidirmi uşaqlarda və böyüklərdə yaranan və hansı bizim belə deyək həyat tərzi faktorlarımızmı, qidalanmamızmı, yəni nədir təsir edən genetik faktor mu önəmlidir bu xəstəliklərin yaranmasında? Bu haqda istəyərdim biraz məlumat verək. Uşaqlarda da böyüklər kimi problemlər ola bilir. Hı-hı. Yəni, dişlər ağız boşluğuna gəldikdən sonra onlarda hər tür problemi biz gözləyə bilirik. Bu ki, bunlardan kariyeslər nadir hallarda, çox yox nadir hallarda diş əti xəstəlikləri və diş kaybları, genetik olan diş kaybları, missinglər, hər tür problemləri bəkləyirik. Bunları çözmək şart. Mən duyduqlarıma görə bəzən hastalar deyirlər ki, biz müraciət etdik doktorlara, dedilər ki, bu süt dişidir, lazım deyil, qalsın belə çürük vəziyyətdə, problemli vəziyyətdə ağzın içində. Hasta bunu saxlır, amma aynı halda hər ay bir dəfə uşağı aparırlar otorların lord doktorunun yanına. Deyirlər ki, burada problem var boğazda. Nə bilim, burunda polipələr var. Uşağın həmişə boğazında infeksiya var. Bilmirəm, bunda nədir? Bunların hamısının səbəbi ağız boşluğundan başlayır. Yəni, əgər bu mikroblar dişlərin üzərində varsa, bu direkt tonsillərdə özünü göstərir. Və bildiyiniz kimi, immun sistem uşaqlarda çox-çox güclüdür. Yəni, ani reaksiya verir. Aynı mikroba, məsələn, uşaqlarda yüksək temperatur əgər olursa, yaşlı insanlarda temperatursuz. Yəni, immun sistem daha da çox reaksiya verir uşaqlarda, daha da çox uyanıqdır. Onun üçün uşaqların ağzındakı problemləri ilk öncə dişlərdən çözməliyik. Əgər çürük varsa, ilk aşamalarda onlar tədavi olmalıdır. Çünki bu mikroblar həm dişin özün aradan götürür, həm uşağın funksiyasını bərbad edir, həm də ki, bu mikroblar aşağı ana dişlər, daimi dişlərinə keçir. Yəni, uşağın öz dişi, daimi dişi ağız boşluğuna gələndə qüsurlarla gəlir. Emal çatışmamazlığı ilə, rəng dəyişikliqləri ilə ki, bu problemlərdən gələn rəng dəyişiklikləri, bəzən rəng dəyişiklikləri genetik də ola bilir. Yəni, tamamən o səbəbdən deyil. Və nəticədən mikrobdur, yəni ürəkdə yerlənilən mikrob olur, oynaqlarda problem yaradır. Çünki streptokokus mutans çox bir təhlükəli bir bakteridir ki, vücudda böyük hasarlar yaradır, özəlliklə qalibdə və oynaqlarda. Ya bu dişlər bu vəziyyətdə qalırsa, zamanla yəni bu infeksiyanın artışına səbəb olur. Artışına səbəb olur. Yayılmasına belə deyək. Yayılmasına səbəb olur və elə bir zaman gəlir ki, artıq biz dişi ağızda qoruya bilmirik. Ona görə məcburən dişi çəkirik. Bu uşaq üçün həm böyük psixoloji olaraq, həm böyük travmadır, həm də ki, funksiyanı itiririk və çənədə
dişler diş kaybı çenenin deformasyasına sebep olur. Yani gelecekte lazım olur ki çene açılsın, dişler mesafelensin ve daimi dişler yerine gelsin. Ki eğer bu da geç fark edilirse missing dişler olur. Missing olur. Yani bazı çok rastlaşırıq kılık dişlerinin kaybı yoxdur. Gelmir ya başka pozisyondan çıxır ki bu da bunun bəli ağır olmuş vəziyyətidir ki, gələ ortodont tədavi olunsun, beraketlər ya aparellər vasitəsilə cərgə açılsın və dişlərə yer açılsın. Aydındır. Səhər xanım, mən sizə təşəkkür edirəm belə ətraflı məlumat üçün. İnşallah yenidən sizi studiyamızda gələcək günlərdə gözləyirəm. Minnətdaram, çox şad oldum yenidən görməyimə. Sağ olun. Və əziz tamaşaçılar, bir daha nəzərinizə çatdırım ki, qonağımız Medero Hospitalın uzman stomatoloqu doktor Səhər Hepsolizan idi və siz bütün stomatoloji problemləriniz üçün müraciət edə bilərsiniz məhz Medero Hospitala.